Kiçik və Orta Biznesin İnkişafı Agentliyi təqdim edir. Kod Dostu. Hər vaxtınız xeyir. Mən Əli Əhmədov sizi Asan Radyoda salamlayıram. Asan Radyo və Kiçik və Orta Biznesin İnkişafı Agentliyi, yəni KOBİA-nın birgə layihəsi olan Kod Dostu verişində bizim verişimiz adından göründüyü kimi və sizin də bildiyiniz kimi Kiçik və Orta Biznesə sahibkarlara həsr olunubdur. Biz burada çalışırıq onlar üçün faydalı məlumatlar verək, onların problemləri müzakirə eləyək və həlli barədə əgər variantımız varsa deyək, yoxsa bunu biz səsləndirək, müvafiq qurumlar eşitsinlər. Asan Radyo'da bizim bugünkü mövzumuz bir neçə maraqlı mövzuya sığınıbdır. Bəziləri artıq hazırlaşmışdıq, bəziləri bugün çıxan mövzulardır. Bunlardan ən maraqlılarından biri ondan ibarətdir ki, Azərbaycanda sahibkarlar üçün bir yenilik var və bu yenilik ondan ibarətdir ki, onlar artıq post terminal quraşdırmaq məcburiyyətində qalmayacaqlar. Bu nədən ibarət olacaq, necə olacaq, bunu indi sizə deyəcəyik. Digər yenilik bugün çıxdı. Prezident İlham Əliyevin fərmanı ilə Azərbaycanda yeni tikilən binalarda evlərin alınması zamanı əlavə dəyər vergisinin qaytarılması mexanizmi, necə deyərlər, artıq açıqlandı. Bu dəyişiklik əslində 2 ilə yaxın idi vardı, amma mexanizm hələ işə düşməmişdi. İndi mexanizm işə düşdü. Verişin gedişində biz sizə deyəcəyik ki, Novostroyka dediyimiz yeni tikilən evləri alanda ƏDV-ni necə qazanmaq olar? Çalışacağıq təqribi də olsa sizə hesablayaq və bugün biləcəyik ki, Azərbaycanda evdən çıxmadan vəkillə hüquqi xidmət almaq mümkün olacaqdır. Səbirli olarsınız, biz bunu davamlı olaraq sizə deyəcəyik. Hələlik isə bizim verişimizin qonağı bank və ödənişlər üzrə ekspert Bəxtiyar Məmmədovdur. Hər vaxtınız xeyir, Bəxtiyar müəllim. Hər vaxtınız xeyir olsun. Sizi salamlayırıq. Mən öz adımdan, Asan Radyonun adından, tamaşaçıların adına sizi salamlayırıq. Xüsusi olaraq, çünki siz bizim 2-ci Qarabağ müharibəsinin iştirakçısısınız. Biz indi bu söhbət əsasında bildik və biz sizə can sağlığı arzu edirik və sizə təşəkkür edirik siz torpaqların azad olunmasında. Sizin də zəhmətiniz, əziyyətiniz var. Hələ bilirik ki, İngilvari yaralanmışsınız da, dəfələnmişsə. Təşəkkür edirəm. Uğurlar arzu edirik sizə. Deməli, bir qədər əvvəl sizin daha yaxşı izləyirsiniz bu sahədə mütəxəssisiz deyə Nazirlər Kabineti öz qərarlarına, deməli, post terminalların quraşdırılması haqqında nağd ödənişlərlə bağlı qərarlarına dəyişiklik elədi. Həmin qərardan sonra məlum oldu ki, artıq obyektlərdə, yəni mağazada, restoranda və digər post terminalların quraşdırıldığı obyektlərdə artıq post terminal olmasa da olar. Sahibkarlar bunu mobil telefonla əvəz eləyə biləcəklər. Bu doğrudurmu? Ümumiyyətlə qərar ilk qərardan çıxan təsirat budur. Aslında necədir? Zəhmət olmasa deyərdiniz. Çox sağ olun. İlk növbədə sizlərə mikrofonu yaxına çəkin, zəhmət olmasa yaxşı eşidək sizi. Çəkin, çəkin. Çox sağ olun. Dərin təşəkkür edirəm sizlərə dəvətə görə. İlk öncə deyim ki, bəli, təbii ki, bilirik ki, bu sahibkarlıq subyektləri ümumiyyətlə vergilər məcəlləsinə və istehlakçıların hüquqlarının müdafiəsi haqqında qanuna əsasən müəyyən kriteriyaları hansı ki, həmin qanunda daha ətraflı təsvir olunur. Cavab verənlər post terminal quraşdırmalıdır. Amma bəlli ki, post terminalın xərcləri bəzən olur, bəzən müxtəlif tələbləri olur falan. Müxtəlif bankların belə deyək, yanaşması fərqlidir. Ona görə post terminal alınması bəzən müəyyən alınması zamanı müəyyən çətinliklərlə üzləşirlər. Üzləşirəm, mən dinləyicilərimizin nəzərinə bir məsələni çatdırım. Deməli, biz təkcə radioda deyilik, həm də bizi siz Facebookda izləyə bilərsiniz. Asan Radyonun Facebook səhifəsində, bir də KOBİA-nın Facebook səhifəsində, hansı ki bizim partnyordur bu layihə üzrə. Orada deməli biz video formatda bizi izləyə bilərsiniz, bizi görə də bilərsiniz. Orada suallarınız varsa şərh bölməsinə yazıb suallarınızı, hətta şikayətlərinizi, hansı dövlət qurumundan şikayətiniz varsa yaza bilərsiniz. Buyurun. Deməli, post terminalın quraşdırılmasına bağlı qanunvericilikdə müvafiq bölmələr var və bu qanunvericiliyə və tələblərə uyğun olan sahibkarlıq subyektləri öz obyektlərində post terminalları quraşdırmalıdırlar. Amma post terminalın dediyimiz kimi müəyyən xərcləri falan var. Amma son dövrlərdə təxminən texnologiya... Təxminən xərci nə qədərdir? Sözünüzü kəsirəm. Ola təxminən xərcləri demək o bir qədər, belə deyək, şərtlərdən asıldır. Belə bəzi deyək, 100 manatdan 1000 manata qədər, bəzən 0-dan 1000 manata qədər dəyişə bilər. Bu bir dəfəlik xərc olur, eləmi? Onların həm bir dəfəlik, həm aylıq xərcləri ola bilər. Aha, bəli. Yəni, belə deyək, bankların müxtəlif tariflərindən asılı. Xüsusilə kiçik biznes üçün bu yükdür. Bəli, əlavə yükdür. Məsələn, belə deyək, dərzilər, bərbərlər, taksilər. Bunlar üçün bu kifayət qədər əhəmiyyətli bir məbləğ ola bilər. Yaxud kiçik bir marketdir, bunun üçün də əhəmiyyətli məbləğdir. Ona görə artıq texnologiya ilə inkişaf edib ki, mobil cihazlar getdikcə bütün hər şeyi əvəz eləməyə başlayır.
Artıq postterminalları da mobil cihazlar əlavə edə bilər. Mobil telefona deyək. Bəli, smartfonlar. Telefonlar, smartfonlar, planşetlər və s. Yəni bu mobil telefon təkcə TikTok üçün deyil də, həm də maraqlı və faydalı bir iş üçün istifadə edilmiyorlar. Təbii ki. Burada məsələ belədir ki, həmin telefonlara xüsusi proqram təminatı yazılır. Hansı ki, bu müxtəlif banklar tərəfindən təqdim olunur və təbii ki, bankların siyasəti getdikcə genişlənəcək. Bu belə işləyəcək ki, belə deyək də, izah... Mən müştəriyəm, gəldim obyektə, pul ödəməliyəm. Mən kartımı hara yaxınlaşdıracam? Bəli, siz müştəri kimi gəldiniz obyektdəsə, sahibkarın bir telefonu olacaq, belə deyək. Siz həmin telefonu sahibkarın o təqdim elədiyi postterminal əvəzi olan telefona yaxınlaşdıracaqsınız. Kartı? Bəli, kartı. Aha. Və artıq ödənişiniz həyata keçmiş olacaq. Yəni bu telefonun elə bir funksiyası varmı ki, bu postterminal bilirik ki, bunun funksiyası var ki, bu kartın üstündəki kodu oxuyur çipdə, deyək. Bəli. Onu qəbul eləyir. Bəli, bəli. Orada bu, NFC texnologiyası NFC var. Texnologiyası. Hansı ki, Near Field Communications açıqlaması belədir. Bəli. O belə deyək də, simsiz bir dalğa şəklində o müvafiq məlumatları oxuyur və telefondan lazım yerlərə ötürür. Doğrudan da axı var idi. Hələ telefonları biz ödəniş kimi istifadə edirdik. Bəzən kartın əvəzinə o telefonlar yaxınlaşır. Bəli, bəli. Deməli o telefonlar postterminal kimi istifadə oluna bilər ki, onun NFC texnologiyası bəli, olsun. NFC yəni dəstəklənməlidir. İş adamlarına xatırlatmaq istəyirəm ki, siz əgər yəqin ki bundan istifadə edəcəksiniz öz telefonunuzdan da, yeri gəlmişdə telefonunuz əlinizdə olanda zaten axşam özünüz baxa bilərsiniz ki, nə qədər ödəniş olubdur. Öz bizə deyirlər ki, hər şey sizin əlinizdədir və onda siz telefonu seçəndə NFC texnologiyası olan bir telefon seçməlisiniz ki, hə, düz başa düşdümsə. İndi son model telefonların əksəriyyəti onsuz da bu NFC texnologiyasını dəstəkləyir. Ona görə də yəni belə də sadəcə bir xırda bir diqqət eləməkləri yetərlidir telefon seçməkdə. NFC var yoxsa yox? Bəli, NFC var yoxsa yox. Əgər NFC varsa, sonra müvafiq bankdan müqavilə bağlayacaqlar, seçdikləri bankla. Və daha sonra isə bank onlara müvafiq belə deyək, proqram təminatını yükləyəcək, proqram təminatını. Daha sonra belə deyək, tipik bir misalı deyək, bu necədir? Müştəri gəlir sahibkarın obyektinə, sahibkar müəyyən bir proqram təminatına daxil olur və orada seçir ki, deyək ki, ödəmə al, müştəridən ödəmə al. Və müştərinin qarşısına telefonu qoyur. Müştəri isə kartını yaxınlaşdırır həmin telefona, avtomatik olaraq müştəridən həmin o məbləğ qədər vəsait çıxılır və sahibkarın bank hesabına avtomatik bu köçürülmüş olur. Aydındır. Bax, bir də xatırladım ki, bizim verişimiz Kobdostu verişi Kiçik və Orta Biznesin İnkişafı Agentliyi ilə Asan Radionun birgə layihəsidir. Kiçik və Orta Biznesin İnkişafı Agentliyi KOBİA ölkədə sahibkarlara ən yaxın qurumdur. Bunu biz belə mübaliğəsiz, şişirtmə olmadan deyirik. Çünki verişimizin davamlı gedən dəqiqələrində onların sahibkarların problemini necə həll etdiyini də biz açıqlayacağıq bölgədəki mütəxəssisləri telefon şəbəkəsinə qoşmaqla. Hələlik isə bizim qonağımız bank və ödənişlər üzrə ekspert Bəxtiyar Məmmədovdur. Bəxtiyar müəllim, belə baxanda alıcı üçün çox şey dəyişmir. Mən onsuz da marketə gedəndə kartımı çıxardırdım, ödəniş edirdim və mənim üçün heç fərqi yox idi. Orada post terminaldır yoxsa telefon. Sahibkar üçün nə dəyişir burada? Aydındır ki, o xərcləri azalır. Çünki qabaq o depozit saxlamalı idi səhv eləmirəmsə bankda. Bəli, bəli. Sonra banklar ümumiyyətlə baxırdılar ki, bunun dövriyyəsi doğrudan mı çoxdur? Buna bəli, pulsuz versinlər, yoxsa yox bu post terminalı. Və ayrıca bir internet xətti çəkməli idi, səhv eləmirəmsə, onun üçün. Hal-hazırda həmin o internet xətti, belə deyək, mobil rabitə üzərindən əvəzlənib, yəni, bəli, 4G, 3G texnologiyası ilə. Amma yəni dediyiniz xərclər həqiqətən də var idi və kifayət qədər də xırda sahibkarlığa təsir edirdi. Amma indi kiçik sahibkarlıq üçün nə o depozitlərə və digər o qeyd elədiyiniz xərclərə ehtiyac olmayacaq. Bu artıq mobil telefondur, çox cüzi bir, belə deyək, xidmət haqqı müqabilində onu əldə eləyəcək. Bu, daha çox kiçik sahibkarlıq subyektlərinə təsir eləyəcək. Hansı ki, bayaq qeyd elədim, bərbər, dərzi, taksi və yaxud xırda market. Bunlar üçün çox sərfəlidir. Bu, digər ölkələrdə çox geniş yayılıb. Təbii ki, texnologiya zaman-zaman bizim ölkəyə sirayət edir. Bəli, addım-addım necə deyirlər? Valla, bir şey bayaq da elə söhbətimizdə qeyd elədim. Əvvəl bir 10 il əvvəl kartda pul olan kim hamı gedib bankomatdan onu dərhal çıxarmağa çalışırdı. Bəli. Ki nə olar nə olmaz. Amma bu gün məsələn hamımız rahatlıqla kartda saxlayırıq, ödənişləri kartla edirik və son illərdə müxtəlif dövlətin təşviq elədiyi layihələr də istər ƏDV geri olsun, istər digər layihələr. Mən o gün oxudum 210 milyon ƏDV geri qaytarılıb. Bəli, 212 gün, milyon manat ƏDV geri qaytarılıbdı. Bəli, o gün hətta marketdə satıcı belə mənə danış eləyirdim. Qayıtdı ki, bəs bu axır vaxtlar bu nağdsız ödəniş yaman artıb. Yəni reallıqda həqiqətən də o nəzərə çarpandı. Təbii ki, bu kimi texnologiyalarda onun artması səbəb olacaq. Ədəbi geri al sistemin işə düşməsi bir şey də ortaya çıxardıbdı.
ədəbi geri al proqramına qoşulan adamlar kabut desə pulunun qədrini bilən adamlardır. Onlar bilirlər ki, bu pulu götürə bilərlər. Sadəcə biraz belə səliqəli, diqqətli olmaq lazımdır. Əslində banklar bəlkə də artıq elə adamları da artıq bu scoring proqramlarına daxil eləməlidirlər həmin o göstəricini. Bəli. Ki bu adam özünün qısa kiçik məbləğlərdə də olsa ədəbisini geri almaq üçün səliqə ilə çalışırsa, deməli bu kredit götürəndə də onu yaxşı qaytaracaqdır. Səfələməncə yəni ki, o çox böyük effekt verəcək banklara məlumat xarakteri üçün. Məsələn, baxacaqlar ki, bu adam xərcləyir ayda, məsələn deyirəm, marketdə 1000 manat. Bəli. Demək ki, bunun ayda 1000 manat xərcləməyə bunun bir belə deyək ki, gəlirləri var. Bu demək ki, onun əlavə istəkləri də var. Bu demək ki, ona kredit təklif eləmək olar və yaxud digər bank məsələsi. Amma bir məsələ var. Sadəcə bu 1000 manatı xərcləyibsə, 18% ədəbidir, eləmi? Bəli. Bu ədəbinin də 18% alsa 180 manat, eləmi? Bəli, onun da 15%. 15% eləyir 27 manat, eləmi? Təxminən, bəli. Bu adam əgər ədəbi geri al proqramına qoşulmayıbsa, bu deməli 27 manatını belə deyək, qədrini bilmir. Belə çıxır elə. Bəli, elə. Bu əgər öz 27 manatının qədrini bilmirsə, bizim kreditimizin də qədrinidir. Təbii, amma təbii ki, bu bir misal idi. Belə. Deməli, mən bir məsələni dinləyicilərimizin nəzərinə çatdırım. Azərbaycanda bayaq qeyd etdiyimiz kimi Prezident İlham Əliyev bugün fiziki şəxs olan istehlakçılar tərəfindən Azərbaycanda binə tikintisi fəaliyyəti ilə məşğul olan şəxslərdən nağdsız qaydada alınmış yaşayış və qeyri-yaşayış sahələri sadəcə evlər və obyektlərə görə əlavə dəyər vergisinin geri qaytarılması şərtlərini, qaydalarını təsdiqləyib. Deməli, qısaca deyim, nədən ibarətdir? Biz indiyə kimi evi alanda gedib nağd pula alırdıq adətən və məsələn 100 minlik evdir, gedib alırdıq nağd pula. Bunun üçün bizə heç bir geri qaytarma olmurdu. Amma indi belə bir sistem təsdiqlənib ki, əgər biz evin pulunu nağdsız qaydada ödəyiriksə, tutaq ki, köçürmə ilə mi, yaxud da kartla mı ödəyiriksə, yəni axır ki, bu bankdan keçirsə bu pul, biz ona görə ədəbinin müəyyən hissəsini ala bilərik. Bu da heç az deyil. Deməli 30%-dir ədəbinin. Misalla desək, mütəxəssis yarımızdadır Bəxtiyar müəllim. Biz 100 minlik ev alırsa ədəbi hardasa 18 minin 30%-i hardasa 5400 manat edir. Bəli. Yəni biz 100 min manatlıq ev alanda əgər onun pulunu nağdsız qaydada ödəsək, biz 5400 manat geri ala bilərik. Əslində bir əhəmiyyətli məbləğdir, yəni. Sizcə bu məbləğ insanlara necə deyərlər, təşviq eləyəcəkmi ki, aparıb banka qoysun pulun, sonra oradan ödəsin? Valla, əlbəttə ki. Əlbəttə, yəni, bizim əlimizdə 100 min varsa ev almağa, bunu elə belə verincə gedib bankdan qoyub rahatçılıqla onu əldə eləyərlər. Ümumiyyətlə, bu tip dövlətin son illər həyata keçirdiyi bu layihələr nağdsız ödənişlərin həcminin artmasına həddindən artıq böyük təsir eləyir. İndi bir problem var da, mən tikinti şirkətiyəm. Aha. Mən bilirəm ki, bu mənə 100 mini nağd ödəsəydi, elə 100 min olacaqdı məndə. Amma bu mənə kartla ödəyirsə, bunun 5400-ü alacaqlar məndən. Tikinti şirkətləri ola bilər ki, fərqli tarif tətbiq eləyə bilərlər ki, hə, köçürtməklə edirsinizsə, onda məsələn evin qiyməti 100 min deyil, 105 mindir məsələn. Yəni biz proses bunu yox, təbii ki, indi hər şey birdən-birə 100% ağ rəngdə şəffaf olacaq. Bu biraz çətin başlamaq idi. Bəli, başlayınca zamanla onlar da hamısı yəni sıradan çıxacaq, düzələcək. Yəni kölgə iqtisadiyyatından payı getdikcə azalmalıdır. Bunun başqa cür heç bir çarəsi yolu yoxdur. Dövlətin də göründüyü kimi sessiz istiqamət budur. Ona görə də yəni təbii ilk vaxtlar yəqin ki, siz deyən hallar az sayda, ya müəyyən sayda olacaq. Addım addım bu proses genişlənir. Səhv eləmirəmsə artıq avtomobil alanda da, salonlardan alanda da artıq bu məsələ necə deyərlər? Tənzimləndi. Və üstəlik onu da əlavə edim ki, qanunvericilik bazası da buna uyğun təkmilləşir. Məsələn, 18 may tarixində bu Nazirlər Kabinetinin qərarında dəyişiklik olundu. Post-terminalla bağlı. Hansı ki bu MPOS texnologiyası, hansı ki biz danışırıq bunu, həm də Mobile Point of Sales deyirlər də buna, belə deyək. Həmin əvvəllər qanunvericilikdə o bir qədər qeyri-müəyyənlik vardı, amma bu dəfə artıq konkret orada müəyyən maddədə göstərir ki, post terminal həm də müəyyən proqram təminatı yazılmış, bəli, mobil cihazdır, yəni telefon və s. Gəlin bir məsələni, bu məsələni biraz da, necə deyərlər, detallaşdıraq. İndiyə qədər post terminal verəndə sahibkara banklara neçə faiz pul ödənilirdi? Valla o bir qədər yenə dediyim kimi bankların biz təqribi ortalama deyək. İlkin olaraq bir ilkin ödəniş olurdu və yaxud onun dövriyyəsindən asılı olaraq ödəniş olmurdu. Bir bu olurdu. Bir də
belə deyək də, ortalama simvolik 1% götürək. 0.5 1 arası 1% götürək. Yəni post terminal varsa bu dövriyyənin 0.5 1% banka gedirdi də. Bəli, təxminən belə xidmət haqqı. Sizcə mobil telefon texnologiyasının işə düşməsi, yəni mobil telefonların işə düşməsi banklar arasında rəqabəti artıracaq mı? Yəni bu son nəticədə mən sahibkarlar üçün deyirəm ki, onlar üçün faizlər enəcək mi aşağı? Əlbəttə, mütləq ki enəcək. Çünki birinci bu banklar üçün də bu maya dəyəri ucuz başa gələcək. Artıq post terminal lazım olmayacaq. Bəli, artıq post terminal lazım deyil və s. Bu tam da lazım deyil anlamına da gəlməməlidir. Amma yəni kifayət qədər böyük həcmdə azalacaq. Çünki kiçik bizneslər buna keçməyə doğru gedəcək. Həm də yəni rəqabət istənilən halda qiymətlərin aşağı o enməsinin bazar iqtisadiyyatında əsas şərtlərindən biridir. Yəni ona görə də qaçılmazdır bank sektorunda həmin o xidmət tariflərinin aşağı enməsi. Aşağı, yəni bu yenə də bundan sahibkarlar udacaqlar. Hazırda sahibkarların post terminal alması üçün yenə də hansı ki böyük əksəriyyətində yoxdur hələ ki. Bakının özündə belə tam əhatə olunmayıbdır. Əsas problem nədədir? Post terminal alınmasında texniki və digər problem varsa əgər. Bəli. Siz fikir vermişsə böyük belə deyək, orta və böyük bizneslərdə artıq kifayət qədər var. Bəli. Bu kiçik biznes kiçik sahibkarlıq subyektlərində biraz azdır. Orada dediyim kimi əsas problem həmin o xərclərin yüksək olması idi. İndi bu xərclər aşağı düşəndən sonra artıq təbii ki o artacaq. İndi üstəlik də maariflənmə bir qədər artılmalıdır. Yəni adamlar fikirləşir ki, post terminalla olsa bilmirəm nə olar, nə olmaz, biraz narahatlıq var ola bilsin. İki əsas faktor. Bir, həmin o maya dəyərinin aşağı düşməsi, ikincisi isə maariflənmə artırıldıqca, təbii üçüncüsü də onun nəzarət mexanizmləridir. Nəzarət mexanizmləri də yüzləndirildikcə, bu artıq hamı üçün çox adi bir belə deyək, yanaşma olacaq və sahibkarlıq subyektləri də bundan uduzmayacaq. Əksinə, onlar daha rahat şəkildə ödənişləri qəbul eləyəcəklər. Belə deyək də, gündəlik həyatın normasına çevriləcək. Sadəcə bu addımı ilk olaraq kimlər atsa, onlar daha yaxşı zamanında artıq öz yerini tutmuş olacaqlar sahibkarlar arasında. Bəlkə texniki cəhətdən hansı işlər lazımdır banklar üçün? Tutaq ki, hansısa bank artıq bu qərar çıxıb, bu bankın necə deyərlər imkanı var ki, hüquqi cəhətdən bu artıq mobil telefonlarla işləsin. Bankdan tələb olunan nədir? Yəni indi qərar qəbul olunubdur, qüvvədədir. Mən getsəm istənilən banka ki, mən sahibkaram, mən sizin telefonumda post terminal olsun. O mümkün olacaqmı? Yoxsa bunun üçün hələ nələr, hansı addımlar atılmalıdır? Bu, təbii ki, bu dəyişiklik, əvvəl biraz qeyri-müəyyənlik vardı və 18 may tarixində bu dəyişiklik daha dəqiq desə aydınlaşdırma, daha təkmilləşmə qanunvericiliyə getdi. Yəqin ki, mən səhvləmişsə mətbuatda gördüyüm yerə bəzi banklarda artıq belə deyək, ilkin formada bu var. Aha. Amma təbii ki, tədricən hamısında olacaq. Bank üçün lazım olanlara gəlincə isə banklar öz belə deyək, texnoloji infrastrukturunda müvafiq belə deyək, beynəlxalq təşkilatlarla və yaxud prosesing mərkəzləri ilə müvafiq müqavilləri imzalamalıdır. Sonra proqram təminatlarında müvafiq dəyişiklikləri etməlidirlər. Bunu etdikdən sonra artıq onlar öz müştərilərinə, yəni sahibkarlıq subyektlərinə xidmət etməyə hazır olacaqlar. Mən inanıram ki, bu uzun müddət çəkməz. Yaxın aylarda biz yəqin ki, bir çox sayda banklarda bu xidmətin güclü tətbiqini görəcəyik. Çünki artıq proqram yazmaq elə çətindir. Bəlkə də artıq onlar qanunvericiliyi izləyərkən artıq proqramı onlar yazmışlar. İndi bir maraqlı məsələ də var. Əvvəlcə dinləyicilərimizə çatdırım ki, bizim verişimiz Asan Radio və Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin bircə layihəsidir. Kiçik və Orta Biznesin İnkişafı Agentliyi KOBİA ölkədə sahibkarlara dəstək üçün yaradılıb və hazırda bu missiyanı çox belə deyək, uğurla yerinə yetirir. Həm problemlərin həlli baxımından, həm də onlar üçün dəstək mexanizmlərinin yaradılması baxımından. Yeri gəlmişdən bir qədər əvvəl deməli agentlik bir yenilik tətbiq etmişdi. Hansı ki iri ticarət şəbəkələrinə yerli şirkətlər çıxa bilmirdilər, çünki onlardan böyük əlavə xərclər tələb olunurdu şəbəkələr tərəfindən. Və agentliyin yeni tətbiq etdiyi mexanizmə görə onlar artıq o icarə yerlərinin yarısını da, hətta bəzən 80%-ni də onlar özləri ödəyirlər ki, sahibkarlar bura çıxa bilsinlər. Biz isə hazırda Nazirlər Komitəsinin yeni qərarından sonra post terminal sahəsində dəyişikliklər haqqında danışırıq. Dəyişiklik də ondan ibarətdir ki, indi obyektlərdə artıq post terminalın özünü alıb qoymaq vacib deyil. Yəni yeni proqram yüklənmiş mobil telefon artıq post terminala əvəz edə bilər. Yəni onun kartı vurub ödəniş eləmək mümkün olacaqdır. Əsas məsələlərdən biri nədir? Bu post terminal ki var, hazır ki bizim bildiyimiz post terminallar. Bunlar
avtonom bir qurğudurlar. Yəni burada ancaq ödəniş etmək olar. Belə deyək, başqa məqsədən bunu istifadə eləmək olmaz. Yəni bizim informasiyamız oradan ancaq banka gedə bilər. Belə deyil. Orada ödənişdən kənarda bəzi əməliyyatlar var. Məsələn, kartın deyək ki, PIN kodunun dəyişməsi və s. Amma belə deyək də gündəlik bu yalnız ödəniş istifadə olunur. Bəli, ancaq əsas odur. Yəni əsas funksiyası budur. Amma bizim mobil telefonumuzda isə burada 100 dənə proqram var. Bizim istənilən applicationlarımız var. Burada hansı ki biz yükləmişik. Burada dil öyrənmə proqramı ola bilər, hansısa bir oyun proqramı ola bilər, hansı ki pullu kontent ola bilər, bir virus ola bilər bu telefonda. İndi bu siz kartınızı, mən kartımızı yaxınlaşdırıram sizin obyektə və sizin telefonunuza. Bir də sizin telefonda virus olsa, mənim kartımın məlumatları nə qədər etibarlı qorunacaq bundan? Yoxsa o proqram, bütün bu proqramların, o hansı ki bankın yüklədiyi proqram, onların qarşısını ala bilən proqram olacaqdır. Burada bir risk yoxdur ki, bizim kart məlumatları belə. Burada risk heç vaxt deyirlər sıfır olmur. Amma belə deyək, bu dünya səviyyəsində belə deyək, öz yeri olan Visa olsun, Mastercard olsun və yaxud böyük belə deyək, şirkətlərin bir tətbiq etdiyi texnologiyadır. Və orada demək olar ki, risklər minimallaşdırılıb, yox dərəcəsinə yaxındır. Yəni, burada bəlkə də nə vaxtsa, neçə illərdən sonra nəsə ola bilər, amma yəni, əminliklə deyə bilərəm ki, bugün orada hər hansı riskin olmadığı kimi düşünə bilərik. Aha. Yəni, faktiki olaraq bu, 2017-ci ildə bu texnologiyanın dünya çapında istifadə olunma bazarı 300 milyard həcmində idisə. 2017-də. Bəli. Bu il artıq bu, mən son statistikaya baxanda 2022-də 3 trilyona yaxınlaşması yox. Bəli, təxminən 10 dəfədən çox artırdı. Yəni, burada hər hansı risk olsaydı, problem olsaydı, birinci onlar artıq həll eləmiş. Bəli, artıq o Qərbdə və yaxud Avropada, yaxud digər texnoloji zəhətən ilk belə deyək də o inkişaf eləyib irəli gedən ölkələrdə çoxdan bu texnologiya öz dəyərini itirmişdi, amma bəli, daha da irəli gedir. Qəlb texnologiyasının da qiyməti elə ondadır da. Ona görə qiymətlidir ki, odakı bütün riskləri artıq bunlar necə deyirlər, həll eləyiblər. Vaxtı mən biz də təşəkkür edirik studiyamıza gəldiyinizə görə. Biz indi telefon xəttinə bağlanırıq Şəkiyə. Hansı ki bizlə telefon xəttində Şəkidəki KOB dostu Elbrus İskəndərov xəttdədir. Axşamınız xeyir Elbrus müəllim. Salam Əli müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, salamlayırıq sizi. Deməli, Elbrus müəllim Şəki KOB dostu, KOB dostudur və doğrudan da orada kiçik və orta biznesə yaxın dəstək olan nümayəndədir, KOB-yan nümayəndəsidir. Elbrus müəllim, ilk əvvəl soruşmaq istəyirdi ki, sizin qurum hansı rayonları əhatə eləyir və sizdə sahibkarlar ən çox nə barədə sual verirlər, hansı məsələlərlə bağlı müraciət edirlər, şikayət edirlər? Buyurun. Deməli, Əli müəllim, bir daha salamlayıram sizləri və bildirmək istəyirəm ki, Şəki Sakitalı İqtisadi rayonu üzrə bizim fəaliyyət göstərdiyimiz 3 KOB dostu ofisi fəaliyyət göstərir. Bu 6 rayonu təşkil edir. Deməli, Qəbələ, Oğuz, Şəki, Qax, Zəqitalı və Balakən rayonlarını əhatə edir. Və eyni zamanda bizə sahibkarlar tərəfindən maliyyə resurslarına çıxış, hüquqların müdafiəsi, maarifləndirmə xidmətləri, hüquqi yardım və məsləhət xidmətləri sahəsində sahibkarlar tərəfindən müraciətlər olunur ki, və biz də bu müraciətlər əsasında bu sahibkarlara xidmət göstərdik. Aha. Nə qədər müraciət olur sizə? Ümumiyyətlə, çoxdur mu müraciət, yoxsa azdır? Yetəri qədər əlməli müraciətlər olur. Müraciətlərin əksəriyyəti belə deyək ki, maliyyə resurslarına çıxış sahəsində olur və son dövrlər hüquqların, hüquqi yardım və məsləhət xidmətləri sahəsində də müraciətlərin belə deyək ki, sayı artmışdır. Maliyyə resurslarına çıxış sahəsində bu daha çox üstünlük təşkil edir ki, yəni kredit ala bilmirlər, onunla bağlı kredit ala bilmirlər, bəli, və eyni zamanda son zamanlar bizim müşahidələrimizdən də görünür ki, sahibkarlar kredit üçün müraciət edirlər, ancaq bu güzəşli kredit mexanizmləri barədə məlumatsız olurlar. Bunun belə deyək ki, bizim dəstəyimiz nəticəsində, məsələn, bir misal göstərə bilərsiniz, maarifləndirməmiz nəticəsində, bəli, belə deyək ki, sahibkarlar güzəşli kredit mexanizmləri barədə məlumat verilib. Belə deyək ki, son bir ay ərzində bir neçə sahibkarlıq subyekti, aqrar sahədə fəaliyyət göstərən sahibkarlıq, istər xırda buynuzlu, istər iri buynuzlu sahibkarlıq subyektlərinə mikro və kiçik məbləğli kreditlər verilməsi müvəkkil banklar vasitəsilə təmin edilmişdir. Sizin dəstəyinizdən olub, deyiləmi? Zamanda,
Necə? Sizin dəstəyiniz var. Orada problem nədə idi ki, onlar sizə müraciət elədilər və siz o problemi həll elədiniz? Müraciət eləmişdilər, ancaq belə deyək ki, güzəşli kredit mexanizmləri barədə məlumatsız idilər. Biz onları bu mexanizmlər barədə məlumatlandırdıq. Məsələn, deyə bilərsiniz, üzr istəyirəm, Elbrus müəllim, məhz hansı məsələni onlar bilmirdilər? Güzəşli kredit mexanizmləri barədə məlumatsız idilər. İndi bilirsiniz ki, ümumiyyətlə bilmirdilər ki, belə kredit var, eləmi? Bəli, bankların öz kreditindən bu vaxta qədər yararlanmışdılar yuxarı məbləğli. İndi bilirik ki, bu sahədə deməli sahibkarlığın inkişaf fondu və eyni zamanda Aqrar Kredit İnkişaf Agentliyinin güzəşli kredit mexanizmləri var və biz bu sahədə maarifləndirmə aparmaqla, eyni zamanda banklarla əlaqələndirmə aparmaqla bu kreditlərdən yararlanmağa dəstək göstərdik. Eyni zamanda bilirik ki, Şəki Sakral İqtisadi Rayonu arıçılığın inkişafı üçün də potensialı böyük olan rayonlardandır. Bir neçə sahibkara da arıçılığın inkişafını etdirilməsi üçün bu məbləğdə, bu kreditlərdən yararlanmağa dəstək göstərmişik. Bir məsələni soruşum. Bu kreditlə bağlı prinsipcə fondlar da artıq, necə deyərlər, yumşaldıblar şərtləri. Onlar da kredit verməyə hazırdırlar. Bölgələrdə əsas problem bu girov məsələsinin həll olunmasıdır. Məsələn, sizin dediniz ki, son bir ayda bir neçə sahibkara imkan yaratmışsınız ki, onlar güzəşli kredit götürsünlər. Onlar bu girov məsələsini necə həll elədilər? Çünki bölgədəki obyektləri, əmlakları adətən banklar belə həvəssiz girov götürürlər. Xeyr əlim, bu hələ müraciət edən sahibkarların daşınmaz əmlak girovu hələ bölgələrdə yaşadığı ərazilərdən olmuşdur ki, yəni bu sahədə də heç bir çətinliklə qarşılaşmamışdır sahibkarlar və eyni zamanda yaşadıqları ərazi üzrə daşınmaz əmlakın əcər sənədləri hər bir şey qaydasındadırsa, onun girov qoymaqla həmin vəsaitləri əldə edilməsində nail olmuşdular. Bir də bu, dediniz ki, hüquqi məsələlərlə bağlı. Qısaca deyərdiniz, hansı hüquqi məsələlərlə bağlı müraciət olunub və hansı problemi siz həll eləyə bilmirsiniz? Hüquqların müdafiə istiqamətində deməli bizim bölgədə kənd təsərrüfatı əkinçilik sahəsində fəaliyyət göstərən bir qrup sahibkarın bir neçə kəndi əhatə edən sahibkarlıq subyektlərinin subsidiya alınması ilə belə deyək ki, problemləri var idi, hansı ki sahibkarlar illər öncə dövlət torpaq həyata keçirmə komitəsi tərəfindən verilən sənədlər əsasında subsidiya mexanizmindən yararlanmışlar. Ancaq elektron kənd təsərrüfatı informasiya sisteminə daxil edildikdən sonra bu subsidiya mexanizmindən yararlanmaqda sistemə vurulmamışdılar, ona görə də ala bilmədilər. Bəli, rastlaşmışdılar. Bəli, tərəfimizdən və eyni zamanda agentlik tərəfindən aidiyyatı qurumlara da müraciət ünvanlanmış və bizim də bu sahədə dəstəyimiz olmuşdur ki, bu sahibkarlar artıq çıxarış əldə etməklə elektron kənd təsərrüfatı informasiya sisteminə belə deyək, müraciətləri, subsidiya üçün müraciətləri qəbul olunmuş və eyni zamanda subsidiya mexanizmindən yararlanması təmin edilmişdir. Aha. Təşəkkür edirik sizə, Elbrus müəllim. Maraqlı məlumata görə və bu işlərimizə görə qeyd edək ki, bizim telefon xəttində Şəki bölgəsi üzrə KOB dostu Elbrus İskəndarov idi, o qeyd elədi, həmin bölgədə 3 KOB dostu var və onların hamısına sahibkarlarımız müraciət eləyə bilər. Qısaca fasilədən sonra yenidən studiyamıza qayıdacaq. Ananın quzusu, al bu şokoladı ehtiyatla ye. Divarları ləkələmə, ata yeni boyadı. Quzum, neynədin? Həyatım, narahat olma. Yeni Fab 5 ulduz boyaları silinə biləndi. Həm antibakterial, həm də uzun ömürlüdür. Yeni Fab 5 ulduz boyaları. Sildikcə sil. Asan Radioda reklam. Müasir tikinti texnologiyalarına dərindən bələd olan V-Architects ilə gözəl və komfortlu ev tikmək arzusunu gerçəkləşdirin. Bunun üçün Kapital Bankın ev tikinti ipotekasından faydalanın. İllik cəmi 10%-dən başlayaraq 15 il müddətinə dək və 200 min manata dək. Daha ətraflı 051-277-97-73 və ipoteka.kapitalbank.az. Omid mağazalarında endirimli alışveriş zamanı Türkiye istehsalı Gülben duş dayaq dəsti indi 68 manat 90 qəpiyə deyil 52 manat 90 qəpiyə. Hamam dolabı 295 manata deyil cəmi 229 manata. Omid ən uyğun qiymət bizdə. Telefon 890.
Asan Radyo'da reklam. 050 60 06 100. Küçük ve Orta Biznesin İnkişaf Agentliği takdim eder. Kod Dostu. Belə yeniden sizi Asan Radyo'da salamlayırıq. Mən Əli Əhmədov, Kiçik ve Orta Biznesin İnkişafı Agentliği KOBİA ve Asan Radyo'nun bircə layihəsi olan KOB Dostu verişindeyik. Verişimiz kiçik ve orta biznes'e həsr olunubdur. Hətta çok kiçik startuplara da həsr olunubdur. Ve indi bizim studiyamızda startupçı xanım var, Səmayə Həbibova, illegal MMC'nin direktörü. Hansı ki o adından da göründüyü kimi elektron hüquq xidmətləri göstərən bir startupdır. Qeyd edim ki, KOBİA, yəni Kiçik və Orta Biznesin İnkişafı Agentliyi müxtəlif sahələrdə fəaliyyət göstərir və bunun da bir istiqaməti uğurlu hesab elədiyi startuplar, hansı ki faydalı startuplar, onlara startup şəhadətnaməsi verir. O şəhadətnamə, o sənəd onlara gələcəkdə fəaliyyət göstərəndə böyük güzəştlər əldə etməyə imkan verir və son 2 həftə ərzində verilən belə şəhadətnamələrdən biri də illegala verilmişdi. Salamlayırıq sizi, Səmayə xanım. Salam, Əli müəllim. Xoş gəlmisiniz. Sizin onsuz da biz buna elə adına baxan kimi bildik ki, bu nə üzrə fəaliyyət göstərəcək. Əvvəlcə özünüz haqqında məlumat verin. Sizin yəqin ki hüquqşünassınız ki, belə bir şey fikirləşmisiniz. Bəli. Amma hüquq sistemindən bizdə qorxur. Bəli. Amma hüquqşünaslar burada rahatça ideyalarını bildirirlər. Buyurun özünüz haqqında məlumat verin. İxtisasınız necədir? İndi necə çalışırsınız? Mən Səmayə Həbibova, hal-hazırda hüquqşünas olaraq işləyirəm. Bundan əvvəl yerli konsaltinq şirkətində, daha sonra Dövlət Neft Fondunda, hal-hazırda isə Paşa Qrup şirkətlərindən birində işləyirəm. Və illegal layihəsini Azərbaycanda hüquq sahəsində gördüyüm problemlərlə bağlı bu ideya məndə yarandı ki, bizdə buna ehtiyac var və bu layihəni yaratdım. Hansı problemlərlə? Kimsə sizi məhkəməyə vermişdi, yoxsa necə? Xeyr, əlbəttə ki. Azərbaycanda böyük problemlərdən biri hal-hazırda hüquqşünas tapmaqda olan çətinliyidir. Bildiyiniz kimi, Azərbaycanda hər hansısa bir şəxs hüquqşünas axtarışına çıxır və bir müddət vaxt itkisindən sonra dost danışını tövsiyə etdiyi hüquqşünasa razılaşır və ona hüquqi problemini danışır. Lakin şəxs bilmir ki, əslində bu şəxs cinayət hüquqi sahəsində formalaşıb və yaxud əmək hüquqi sahəsində formalaşıb. Və yaxud mülki hüquq. Bəli. Komersiya. Və yaxud olsun korporativ hüquqşünasdır. Şəxsin ola bilsin ki, problemi cinayət hüquqi sahəsindədir. Lakin hüquqşünas əlbəttə müştərisini itirməmək üçün həmin o xidməti götürür. Demir ki, mən burada ixtisaslaşmamışam. Xeyr, ümumiyyətlə əsas odur ki, yəni biz hüquqşünaslar bütün sahələri keçmişik. Lakin həmin o sahənin praktiki bilgisini əldə etmək daha vacibdir, nəinki onun nəzəriyyəsini öyrənmək. Bu səbəbdən daha sonradan vaxt itkisi olur, maddiyyat itkisi olur. Yəni pul verir, sonra məlum olur ki, bu sahədə işləmir, vaxtda itirmiş olur. Bəli, çünki həmin o məhkəmə prosesini şəxs uduzur və yaxud da ki, düzgün əgər müqavilə tərtib olunmayıbsa, yəni əgər korporativ hüquqşünas deyilsə, yəni əslində cinayət hüquqi sahəsi üzrə formalaşıbsa şəxs, bu səbəbdən yaratdığı müqavilə problemli olur və daha sonradan yarana biləcək potensial riskləri görmək olur. Mən və bir məsələni böyük kommersiya etkisinə gətirib çıxarır. Elə onu demək istəyirdim, kommersiya etkisinə. Deməli, bizim dinləyicilərimiz arasında kiçik və orta biznes nümayəndələri var, elə mülki şəxslər də var. Ümumiyyətlə, Səmayə xanım burada maraqlı bir məsələ toxundu. Biz hüquqşünas axtaranda, ümumiyyətlə hər bir sahədə olduğu kimi burada da ixtisaslaşma var və biz hüquqşünas axtaranda nə üçünsə, ya vəkil axtaranda hökmən onun portfoliyosu deyirəm, ona baxmaq lazım hansı üzrə ixtisaslaşıbdır ki, həmin üzrə biz necə deyirlər, vəkili dəvət eləyə və ondan əməkdaşlıq eləyək. Bu ideya sizin bu startup necə oldu ki, sizin sadəcə bazardakı gördünüz ki, bu belə qarşılıq var, belə bir istinad olunacaq bir sistem yoxdur və siz bunu ona görə yaratdınız. Bəli, mənim öz dostlarım var, hansılar ki, onların başqa sahədə startupları var idi, xaricdə təhsil olsun və yaxud ev tapşırıqlarının edilməsi ilə bağlı startup olsun və məndə olan vaxt məhdudiyyəti səbəbilə mən onlara köməklik edə bilmədim. Onlar öz web saytlarının şərtlər və qaydalarını hazırlanmasında köməklik edim.
şəxs dost danışdan soruşaraq bir vəkilə çıxıb və vəkil onun üçün aidi bir xidmət müqaviləsi hazırlayıb. Halbuki əgər korporativ hüquqşünas olsaydı, daha çox bu yeni nəsildən daha çox olsaydı, o əslində şərtlər və qaydaların necə hazırlanmalı olduğunu bilərdi. Bütün məsələləri nəzərə alardı və buradan mənə ideya yarandı və bundan başqa mənim Amerikaya köçmüş dostlarım var idi, hansılar ki mənə miqrasiya ilə bağlı köməkliyi istədilər və mən onlara başa saldım ki, mən əslində Azərbaycana gəlmiş miqrantlara köməkliyi edirəm. Çünki mən Azərbaycan qanunvericiliyini bilirəm. Bəli. Mən və xüsusən nəzərə alanda... Azərbaycanın miqrasiya qanunvericiliyini bilirsiniz. Bəli. Və nəzərə alanda ki, Amerikada hər ştatın özünün qanunvericiliyi də ayrı-ayrıdır. Bəli. Yəni, bu mənim üçün çətin olardı. Amerikada hətta hər ştatın öz sürücülük vəsiqəsi var. Bunu bilmirdim. Bildiyimə görə, bəli. Bunu bilmirdim. Bəli. Və biz axtarışa çıxdıq, gördük ki, əslində onlayn hüquq şirkəti var və həmin şirkət Amerikada avtomatik müqavilə yaratma imkanı verir hətta Aha. şəxsə. Və onlayn konferans imkanı verir. Və mən o ideyanı götürdüm ki, niyə başqa ölkələrdə olur? Rusiyada olur, Türkiyədə olur, Amerikada olur, İngiltərədə olur, amma Azərbaycanda yoxdur. Siz də bunu bizdə elədiniz. Əlbəttə. İndi belə deyək, bu necə işləyəcəkdir? Mən problemim var hüququla bağlı. Bəli. Mənə vəkil lazımdır. Daxil olmuşam illegal saytına. Bəli. Mən nə görəcəm orada? Siz orada əgər sırf sadəcə istəyirsiniz ki, məsləhət alasınız. Bu zaman məsləhət al funksiyasına daxil olacaqsınız. Orada video konferans yoxsa e-mail ilə cavablandırmanı seçəcəksiniz. Mən seçirəm onu. Bəli, bəli. İstəyirsiniz yazılı gəlsin, istəyirsinizsə siz danışa biləsiniz həmin hüquqşünasla. Vaxt təyin olunur və? Bəli, vaxtı da özünüz seçəcəksiniz hətta. Orada daxil olacaqsınız, siz kimlə istəyirsiniz? Səmayə Həbibova ilə. Babək Ümudovla, Araz İsmailovla. Orada ixtisas seçimi var. Bəli. Mən mövzunu seçirəm ki, məsələn, kommersiyadır və yaxud da cinayətdir. Bəli. Siz istədiyiniz hüquqşünası seçəcəksiniz və hüquqşünasın artıq mümkün boş saatını rezerv eləyə biləcəksiniz ki, mən bu saat bu dəqiqədə Flankəs Flankəsovla danışmaq istəyirəm. Ondan məsləhət almaq istəyirəm. Bu ödənişlidir, eləmi? Bəli, ödənişlidir. Mən deməli, orada qeydiyyatdan keçməliyəm ki, kartımı falanı qeydiyyatdan keçirəm. Bəli. Sadə desək, təbii ki, onlar sonra yəqin ki, dəyişəcək də, yaxud da fərqli ola bilər. Belə bir məsləhət almaq, video məsləhət almaq neçə başa gələcək? O hüquqşünasdan hüquqşünasa və o saatda asılı olaraq dəyişəcək. Yarım saat, məsələn, deyək ki, olacaq 70 azeyn. Yarım saat. Baha deyil sizcə? Xeyr, çünki şəxs zəng eləyə bilər, hər hansısa bir müqavilə, ola bilsin 50 səhifəlik bir müqavilə ilə bağlı zəng eləyəcək, mənə deyəcək ki, mənə bunu zəhmət olmasa feedback, Azərbaycanca üzr istəyirəm, bilmirəm necə deyilir, mənə bunu zəhmət olmasa deyin ki, mənim burada risklərim hansılardır? Onun bir üstündən keçmək, bəli, icmal eləmək. Bəli, və mən... Siz onu yarım saat eləyə bilməyəcəksiniz axı? Mən hüquqşünas olaraq da ona gördüyüm potensial riskləri deməliyəm. Əks halda gələcəkdə o şəxs maddi itkiyə məruz qala bilər. Daha çox maddi itkiyə. Əlbəttə. Yeri gəlmişkən, məhkəmələrə müraciət rüsumunu çox... nəzər alanda nə qədər böyük məbləğ rüsumunu bilirsiniz də sizdə, təcəllüdcə qalxdı. Bir il deyil heç. Bəli. Ona müqayisədə bu 70 azeyn çox başa düşülür. Və nəzərə deyə bilmərəm. Açığı kiçik məbləğlər keçirdim. Amma başa düşdüm artıq. Çünki belə də belə var. Yəni buna adam sizin vəkillə belə deyək müzakirə eləyəndən sonra artıq biləcək ki, belə deyək, hər hansı bir işlə bağlı o məhkəməyə müraciət etməyinə dəyər yoxsa yox, bəli, eləmi? Bəli, tamamilə haqlısınız. Və hətta bizdə elə bir funksiya olacaq ki, normalda hüquqşünas axtarmağa sərf eləyəcəksiniz bir həftə, iki həftə. Hüquqşünasa dərdinizi başa salacaqsınız. Onun hər hansı bir müqaviləni hazırlanması və yaxud başqa bir məsələ ilə bağlı sizə geri dönüş etməsi, o da deyək ki, çəkdi bir həftə. Və bu üç həftəlik məsələni gözləmək əvəzinə siz daxil ola bilərsiniz, Əli müəllim. Özünüz öz müqavilənizi yarada bilərsiniz. Xidməti müqavilə yaradıram, eləmi? Bəli, xidməti müqavilə. Tabii ki, mən kimləsə xidməti müqavilə imzalamalıyam. Bəli, xidmət müqaviləsi. Mənə deyiblər göndərin müqaviləni. Bəli. Məndə də yoxdur. Bəli. Mən girirəm bura. Ha? 10 dəqiqə ərzində, maksimum 10 dəqiqə ərzində müqavilə üçün lazımi bütün məlumatları daxil edirsiniz ora, bank rekvizitlərinizi yazırsınız.
müqavilənin qiymətini qeyd edirsiniz. Avans ödəniş olacaq, olmayacaq, gecikdirilmə faizi olacaq, olmayacaq. Müqavilə ilə bağlı bütün lazımi məlumatları daxil edirsiniz və həmin müqavilə sistem var, içini doldururam mən. Bəli, sizin şəxsi kabinetinizə avtomatik olaraq yüklənmiş olur. Gəlin belə deyək, bu hüquq məsələsi öz yerində. Gəlin bunu biznes tərəfindən danışaq. Vaxtımız biraz az qalıb. Bundan təqribə hesablamışsınız bunun bazarı nə qədərdir? Bəli. Və adamlar ənənəvi qayda ilə hüquqşünas axtarıb, müqavilə imzalatmaqla və bununla bunun arasında nə qədər qənaət eləyəcəklər? Bəli, hətta mən onu qeyd etmədim. Deyim ki, ağıllı müqavilələri yaratdıqdan sonra şəxs artıq qarşı tərəfdən görüşməyə ehtiyacı olmayacaq. Mən müqavilənin icraçısıyam deyək, siz də sifarişçisiniz. Mən icraçı olaraq doldururam, mən elektron olaraq imzalayıram və sizə yönəldirəm. Siz də müqaviləni bağlayırsınız, orada elektron olaraq imzalayırsınız və bizim görüşməyə, uyğun vaxtı seçməyə, hər hansısa bir taksi xidməti üçün artıq ödəniş eləməyə və yaxud haradasa oturmaq üçün ödəniş eləməyimizə ehtiyac olmur. Aydındır. Taksi o qədər də baha deyil, amma ümumiyyətlə bu vaxt itkisinə görə də, necə deyərlər, düz deyirsiniz. Bu startup nə vaxt işə düşəcəkdir? Artıq işə düşübdür? Xeyr, bu startup iyul ayında tamamilə fəaliyyətə başlayacaq. İnşallah. Nə qədər bundan gəlir götürməyə planlaşdırır? Hesablamanız varmı? Biznes planınız varmı? Bəli, əlbəttə ki, var. Hı-hı. Çünki bildiyiniz kimi startup sertifikatına layiq görüldük və əgər biznes plan olmadan onu vermirlər. Bilir. Və izləyicilərə də deyim ki, təşəkkür edirəm buradan Kobyanın sədri Orxan Məmmədova bizə bu şansı verdiyi üçün, bizə inandığı üçün biz 3 illik vergidən də azad edilmiş olduq ki, əhaliyə daha çox töhfə verə bilək. Lakin həmin qeyd etdiyiniz məsələni ilə bağlı açıqlama verə bilməyəcəm, çünki bu bizim kommersiyamızdır. Yəni bu startapı yaratmağına dəyər də bu gəlirlər gözləndir. 100%. Gəlin o bir tərəfin fikirləşən, siz də necə şərik olmaq olar bu layihədə? Tutaq ki, kimsə bizi dinləyir, fikirləşir ki, gəlirik də, mən də qoşulum, bura pay alın burdan. Mümkündür bu, yoxsa yox? Hal-hazırda investorlarla bağlı düşünməyə başlamamışam, lakin əgər izləyicilərdən kimsə hər hansısa bir cəlbedici təklif eləsə, əlbəttə ki, mən onu düşünəcəm. Cəlbedici təklif nə deyirsiniz? Bunun müqavilə ilə müqavilə görəcəyim... elə o sistemdə bağlanacaq. Hansısa məbləğ, nə qədər məbləğ tələb olunur buna yatırım eləmək üçün? Bu barədə açıqlama vermək istəmirəm, Əli müəllim, çünki bu tərəflər arasında qalacaq. Aydındır. Deməli, Azərbaycan startaplarının ənənəvi bir yeni xüsusiyyətlərini biz kəşf eləmişik. Sonuncu, artıq dördüncü startapsız ki, bura çıxış eləyirsiniz. Yeni biznesi məntiqlə bu belə dəstəyə ən ehtiyac olan vaxtımızdır. Bəli. Və artıq dördüncü startapsız deyirsiniz ki, hələ ki bizim kənar investora ehtiyacımız yoxdur. Və birində var idi, amma o qədər gəlir idi ki, o dedi ki, mən bunu bölüşmək istəmirəm, özüm götürəcəm gəri. Biz sizə uğurlar arzu edirik. Minnətdaram dəvətiniz üçün. Və həm doğrudan da bu biznes olaraq öz yerində bu belə də ancaq siz də biznes olaraq faydalanırsınız. Amma bu hüquq xidməti olaraq bunun bütün əhali faydalanacaqdır. Təşəkkür edirik sizə, uğurlar arzu edirik və deyirik ki, insanlar bura ancaq mülki və kommersiya müqavilələrinə görə daxil olsunlar. Ümid edirəm. Bizim verişimiz başa çatır. Gələn həftə eyni vaxtda görüşənədək salamat qalın. Kiçik və Orta Biznesin İnkişafı Agentliyi təqdim etdi. Kod dostu.